Prezident İlham Əliyev MDB dövlət başçılarının Aşqabad görüşündəki mühüm siyasi çıxışı ilə Ermənistanın yürütdüyü siyasətin heç bir argumentə sökənmədiyini bir daha göstərdi. MDB dövlət başçılarının Aşqabaddakı görüşündən növbəti dəfə qeyri-adekvat mövqe nümayiş etdirən Ermənistanın baş naziri Nikol Paşinyan, Azərbaycan Prezidenti İlham Əliyevin həmin görüşdəki çıxışından sonra onun argumentləri qarşısında geri çəkilməyə məcbur oldu. Azərbaycan Prezidentinin MDB dövlət başçılarının Aşqabad samitində erməni əsilli faşist zanisi Hitlerin yaxın silahdaşı olan Qariri Nicdəyə İravanda illər öncə qoyulmuş heykəlin hələ də sökülməməsi məsələsini qaldırmaqla Ermənistanın faşizmə olan sevgisini tədbir iştirakçılarının diqqətinə çatdırdı. Ölkə başçısı öz çıxışı ilə Ermənistanın faşizmi himayə edən dövlət olduğu təəssüratını nə dərəcədə yarada bildi? Söylənən fikirlərlə bağlı baş xəbərə açıqlama verən Nəzakət Məmmədova hesab edir ki, bu çıxışın faşizm üzərində qələbənin 75 illiyinin yaxınlaşdığı ərəfədə gündəmə gətirməsi çox yerinə düşür. Prezident İlham Əliyevin MDB dövlət başçılarının məhdud təşkildə iclasındakı çıxışında Azərbaycan xalqının böyük vətən müharibəsi illərində qələbənin qazanılması üçün gördüyü böyük işləri, arxa cəbhədə xalqımızın fədakarcasına qələbəyə verdiyi töhfələri onun yorulmaz əməyini xüsusi vurguladı. Prezident İlham Əliyevin bu çıxışı olduqca təqdirə layiqdir. Çünki burada faşizm üzərində qələbənin qazanılması naminə görülən işlər xüsusi vurğulanır, faktlarla əsaslandırılır. Bu çıxış hər bir vətənpərvər Azərbaycan vətəndaşının ürəyindən olan çıxışıdır. Çünki biz xüsusilə son dövrlərdə sosial şəbəkələrdə insanların müzakirəsi zamanı qələbədən söz düşəndə Azərbaycan xalqının böyük zəhməti xüsusilə də Bakı neftinin qələbənin qazanılmasındakı əvəzsiz rolundan danışıldığını, lakin Bakıya qəhrəman şəhər statusu verilməməsini insanlarımızın böyük haqsızlıq hesab etdiklərinin şahidi olur. Bu baxımdan böyük qələbənin 75 illik ərəfəsində MDB Dövlət Başçıları Şurasının iclasında Prezidentin öz çıxışını həm də bu məsələ üzərində qurması olduqca təqdirə layiqdir. MDB məşanında xüsusən Ermənistanda faşizmin qəhrəmanlıq kimi qələmə verilməsinin yol verilməzliyi, xüsusilə İravanın mərkəzində faşist cəlladı və satqın Qaricin Nicdə ləqəbi ilə Alman faşistlərinə xidmət etmiş Qaricin Ter Ardinyana 6 metri heykəl qoyulması da Prezident İlham Əliyev tərəfindən kəskin qınağa məruz qaldı. Ermənistan baş naziri Paşinyanın da iştirak etdiyi iclasda Prezident İlham Əliyev bu çıxışı ilə Valdaydakı məşhur tarixi çıxışından sonra Ermənistanın baş nazirinin növbəti dəfə diplomatik nokauta saldı və həmin ölkənin faşist mahiyyətini tam üzə çıxardı.